Zarar yok. Görebilmeli ama. Ama herhalde hoş geldin. Bugün İlham Əliyev öz yırtıcı sifətini göstərdi. Məlum oldu ki, o insanlıqdan da uzaqlaşıbdı. Deməli, Salih Rüstəmlinin qanunsuz həbsinə etiraz olaraq onu azadlıq tələb eləmək məqsədində bugün saat 15-də Fəvvarlar meydanına dinç etiraz aksiyası təyin edilmişdir. Mən də 3 saat 3-də gəlmişəm ora. Ora daxil olan kimi yəqin gördünüz, orada jurnalistlər var idi, çəkirdilər. Qolumu vurdular, maşına saldılar, elə mindirəndə də, mindirənə qədər də bacardıqca vurdular zərbələr. Gətirdilər məni 39-cu polis bölməsinə. Sonra orada xeyli, yəni həmin aksiyadan tutulmuş insanlar var idi. Onlardan ayrılar məni ayrı bir otağa. Sonra söhbətlərdən başa düşdüm ki, banda dildən ayrıca qrup gəlibdi mənimlə məşğul olmağa. Onlar gətirdilər məni, deməli, o oturduğum otaqdan çıxartdılar və məlum oldu ki, onlar da məni otaqdan çıxardanda polis bölməsində olan o tutulanları da kənarlaşdırdılar ki, onlar görməsinlər. Saldılar bir otağa, deməli, qollarımı, 19 oktyabrda olduğu kimi, qollarımı qandalladılar arxadan, başıma polietilen torba keçirdilər və amansızcasına döyməyə başladılar. Mən də baxdım, ölürdüm də, nəfəs artıq. Bir təhər dişimlə torbanı biraz didən kimi eldim, nəfəs gəlsin, yapışırdı sifətim, sifətimə nəfəs, da orada oksigen qalmamışdı, yəni bax belə bir vəziyyət idi. Sonra da elə da mən təxminən belə huşsuz bir vəziyyətim, yarım belə huşlu bir vəziyyətli idim. Sürüb atdılar bir maşına, oturdular, qollarım qandallı, bilməm, indi izi qalıb bu qalmıb, mən görmürəm məsələn. Və yol boyu deməli qandallar kəsir, üstündə oturublar kəsir və yol boyu da vura-vura. Gətirdilər, mən də bu maşınların səsindən zaten torba da başımda. Torba da başımda, amma onda torba belə aşağıdan nəfəs almaq olurdu, yəni sıxmamışdı. Amma polis bölməsində tam sıxmışlar belə. Mən elə bildim, boğub öldürəcəklər. Düzü, mən ölməyə hazır idim zərbi ilə, nə tapançı ilə, nə bilə, amma boğulub ölmək mənə biraz dəhşətli gəlirdi. Nəysə, yolun hiss elədim, maşın səsləri azaldı və hiss elədim, şəhərdən çıxıb harasa gedirik və yolun bir yerində saxladılar, torbanın başından çıxartdılar. Bu, belə deyək də, Səngəçala çatmamış bir, bax, belə bir ərazi olardı, ani olaraq, çünki onda onlar şəkilimi çəkdilər və yol boyu da tələb edirlər ki, mən onların kamerasına deyim, ya söz verim ki, daha mən bu mübarizədən əl çəkirəm. O xəsarətlərimi və kiməsə göndərdilər və oradan da məlum oldu ki, deyirlər ki, azdır. Dedilər, yox, testdən keçmədi, yenə vurmaq lazımdır. Onlardan birinin adı Rəşad idi, Rəşad, çünki ona Rəşad deyirdilər. Çaşdılar sonra, at çəkmirdilər, sonra qandallar açanda, aça bilmirlər, dedi Rəşad, belə açın. Onu da bildim ki, adı Rəşaddır. Yer gəlmişəm, mülkü maşınıydı, arxa nömrəsini çıxartmışlar, deyəcəm nədən bildim onu. Gətirdilər, mən indi belə orientiri tutmaq istəyirəm, ara maşın silkələrində belə başımı qaldırdım, bir an içində belə qabağı görə bilirdim, özdə salondakı güzgünü də çevirmişlər, peşəkar idilər ki, oradan güzgüdən sürücünün üzünü görməyim də, bax belə, yəni mən birdən görə bilərəm, o içərdə salonun güzgüsü olar, arxa pəncərədən baxmaqdan ötürü. Və mənə elə gəlir ki, Ələt qəsəbəsində o Salyana, o təzə Astara yoluna döndülər. Və xeyli gedəndən sonra mən indi bilə bilmirdim, baxdım ki, maşın 180 dərəcə çevrildi, orada haradasa da o yol üstü körpü keçid zat var, bax orada fırladılar, orada düşürdülər maşından, torbanı çıxartdılar, bax onda gördüyüm ki, maşının nömrəsi yoxdur, yoxdur, arxa şey, və orada yenə amansızca döyməyə başladılar.
ki, yəni izlər çox qalsın, bax belə. O maşının əgər şeysə, mən də bilə-bilə qolumdakı qandal onun arxa qanadını cızmalı olmalıdır. Belə, çünki mən vuranda maşına yıxıldım, bir də dartanda belə cızıq səsi eşitdim, bəlkə də cızıldı, amma hər də sürücünün adı Rəşad idi. Bax, orada yenə kifayət qədər, nə qədər amansızlığına döyüblər, tələb eləyiblər ki, bir kəlmə deyilən ki, çəkilirəm bu yoldan. Ay, yox, sonra yenə oradan torbanı keçiblər başıma, gəlmişik, bilmirəm harasa, sonra baxdım, hansısa maşınla danışırlar, bir maşın gəldi, bunlardan qabaqda dayandı, orada da bunlar maşından düşəndə biri qalmışdı, biraz görürdüm ki, qabaqda bir maşın var, nəsə danışdılar telefonla, nə bilim nə. Sonra Mitsubishi pick-up maşın gəldi, onu oturtdular, məni ona keçirdilər. Yenə başında torba, sonra baxdım, maşın yoldan çıxdı, magistral yoldan çıxdı. Kələkötür yolla gedir, bilməm, indi mənə uzun gəldi, bilməm nə qədər. Bir də o yerdə çıxartdılar ki, baxdım, çöldür, heç yerdə nə yaşayış məntəqəsi, nə elektrik dirəkləri, nə maşın, heç nə görünmür. Bax, belə bir yer, kollar, zatlar, belə bir yer var idi. Düşündüm, yəqin də öldürüb bura atacaqlar, nə bilim nə. Qandallar açamırlar, işgəncə verirlər, o qandallar da oradan açarlara açmırdı, nə bilim nə, nə qədər illərdir, axır zülümlə, bəlkə bir yarım saada birini bir fəhər açdılar, sonra da o birisi açılmır, açar əyilir, gedirlər, açar da qırılmaq üzrə, nəsə aça bilmirlər, də bax, peşəkarlıqları yoxdur, də bax, görsün belə. Ha, deməli, orada bir maraqlı episod da deyim, mən ağzım qurumuşdu, su istəyirdim, dedim, su var mı? Onlarda da bir plastik qab var idi, belə yarım litrlik su, onun dibində biraz var idi, onu içdim, sonra da kutuyu da götürüb cimə qoyuram, deyir, niyə qoyursan, deyirəm, zibilləmək olmaz axı, gülürlər, çatmır da onlara ki, yəni, mən çünki zibili heç vaxt yer atmıram, la, tayqada da olsam atmaram. Onu gətirdim, oradan sonra xeyl orada yenə hədələr, belə pis olacaq, daha pis olacaq, qutarım, bizim möhtərəmimiz, prezidentimiz belə mənasız, səfi, səviyyəsiz söhbətlərdən sonra bir də gətirdilər məni, düşürdülər, məlum oldu ki, bu Ələt qəsəbəsidir, mən bilmirdim haradır, düşürdülər, maşını fırıb getdilər, baxdım, işıq var, şey var. O sunun qutusunu, elə orada bir market var idi, Telman market idi, nə market idi, onun qabağında atdım, soruşdum, bura haradır, dedilər Ələt qəsəbəsi, bir nəfərdən telefon aldım, telefonundan istifadə elədim, Nigara zəng elədim, məsələni dedim, bax belə, sonra da dostlar gəldilər, qarşıladılar və mən çıxdım, gəldim evə, bax bu qədər, nağıl bundan ibarət, mübarizə davam. Heç nədən çəkinmək olmaz, Salih Rüstəmli azadlıq tələb eləməliyik, insan indi sabah 27-ci gün olacaq, bu çox faciəvi bir durumdur, bir an dayanmaq olmaz, mübarizə getməlidir və mənə elə gəlir ki, bu mənim şəxsimlə bağlıdır, ölkədəki vəziyyəti sübut eləyən çox ciddi hadisədir, mənə elə gəlir ki, beynəlxalq aləmdə bu faktla bağlı sun qalmayacaqlar, özü qabaqdan demokratiya samiti gəlir, Brüssel görüşü gəlir, şərt tərəfdaşlığı zirvə toplantısı. İndi nə yüzlə gedəcək, nə deyəcək? İlham Əliyev deyəcək, yalandır, boş şeydir, nə bilim nə, bilmirəm valla. Bax, belədir və indi gözüm heç nə görmür. Türk girməmişdən əvvəl görürsünüz, kim idi? Deməli, soğura gördüm onları, gördüm, o çöllükdəki şeylənmişlər, maskalar, amma onda elə o qədər halsız aldıydım, həqiqətən də bax. Mülki qeyim deyidilər, yoxsa? Mülki qeyimdə, mülki qeyimdə, təbii, mülki qeyim deyidilər. Bir ayətdən gözlərinizə vururlar? Məntiq, yox, hər başıma vururlar, bədəmə vururlar, amma bunu məhz İlham Əliyevə göstərmək üçün, Vilayət Eyvazova göstərmək üçün tapşırıqdır, yəni belə özüm eşli-eşli deyirlər ki, yox, testdən keçmədi, əlavə eləmək lazım. Bu qədər. Necə düşünürsünüz, belə nümayişkana şəkildə sizi vuruqlarsa, bu cəmiyyətdə qorxu yaratmaq üçün... Təbii, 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 o var, amma xeyri yoxdur. Laf tutaq ki, mən o həddə gətirə bilərlər, uzaq başı gibi intihar eləyərəm. Mən heç bir halda təslim olmaram. Mümkün deyil. Bu, oğru, quldur rejimə
bu qeyri-legitim İlham Əliyev hakimiyyətinə mən heç vaxt boyun əymərəm. Amma indi tutaq ki, insan orqanizminin bir həddi var, bir dirəniş imkanı var. Tutaq ki, o həddə gətirərlər, mən belə rəzil yaşamaqdansa gedib intihar eləyərəm. Belə deyək, qanımı da tökərəm İlham Əliyevin üstə. Hərçənd ki, elə şey fikirləşmək. Yəni deyirəm, tutaq ki, yenə nəsə eləsinlər. Amma baxın, Azərbaycan gör nə gündədir. Buna cavab verəcəklər. Hamısı cavab verəcək. İlham Əliyevdə, Vilayət Eyvazovda, o icraçılarda mütləq onlar ancaq bir şey xilas edə bilər ki, tutaq ki, ölüb gedirlər, daha onların məsuliyyəti qalmır. 5 il, 10 il fərqi nədir? Mən düşünürəm ki, tez olacaq. Cavab verəcəklər. Bax belə, məsələn, sizi maşında video lent alırdılar, kamerayla çəkirdilər. Telefon tuturdu, indi bilmirəm, video çəkirdi, ha, xeyli tuturdu. Yəni hiss edirdim, həm video çəkirdi, həm foto çəkirdi. Bilmirəm. Ha, indi bax durub deyəcəklər, mən onlara da dedim. Deyirəm ki, bax siz polis bölməsində dedim, onlara da dedim. Bax deyirəm, siz qandallı adama döyməyə qəhrəman sayırsınız da özünüzü. Amma indi o kişi, siz sabah indi sorularında deyəcəksiniz, yox elə şey olun. Cəsarətiniz çatın, deyin ki, vurmuşuq, döymüşük, əcəb eləmişik. Bax, deyirəm, sizlə bizim fərqimiz odur. Siz məni burada məcbur edirsiniz, mən yenə sözümlə dönmürəm. Amma sabah bu məsələ sorğulananda deyəcəksiniz, yalandı, böhtandı, belə bir şey olmayıbdır. Siz özünüzə Salih Rüstəmli kimi acıq aksiyası keçirmişsiniz, həbsinizə itiraz olaraq. Ümumiyyətlə, niyə görə aksiyada sizə qarşı? Bir yönü deyirəm, indi bax, bu, yaxşı ki, bu video kameralar var. Mən heç bir, məni tutan, tutmağa çalışanda mən şuarlar səsləndirdim. Amma mən meydana gəlmişəm, mən necə seyr eləmək istəyirdim ki, görüm nə baş verəcək, necə olacaq da belə. Elə mən yaxınlaşdım, elə bir, heç bir dəqiqə keçmədi. Bir dəqiqə keçmədi, elə yaxınlaşan kimi, yer gəlmişkən, mən hələ oraya yaxınlaşanda Nəsiminin heykəlinin yanından mən hiss elədim, elə oradan iki nəfər mülki geyimli arxamdan gəlirdilər mənim. Ta düz fəvarələr meydanına qədər mən indi belə dönəndə eləyəndə gözaltı baxırdım. Onlar məni gördülər, keçdilər, istiqamətlərini dəyişdilər, mənim arxamla gəlməyə başladılar. Elə görünüşlərindən də bilirdim ki, mülki geyimli hüquq mühafizə orqanlarının əməkdaşlarıdır. Ehtimal edirsinizmi ki, bundan sonra yəni açıqlama olacaqsa dövlət tərəfindən bildirə bilərlərmi ki, bundan öncə də daha doğrusu baş veribdir? Özünüzə xəsarət. Deyərlər də bunlar o qədər həyatsızdır. Yəni bunların durub demir ki, bizdə nə bilim, yoxsulluq 6%-nə düşübdür, nə bilim, seçki ədalətli keçir. İlham Əliyevə nə var? Yalan danışmaqda heç bir kompleksi yoxdur. Hüquq mühafizə orqanları olsun. İndiyənə qədər mən polis bölmələrində o qədər işgəncə görmüşəm. Yəni çağırmışıq, vəsatət qaldırmışıq, prokurora şikayət eləmişik. Araşdırıblar, heç biri təsdiq olunmayıb. Heç biri. Bax, axırıncı 19 oktyabr mitingində təsəvvür mənə nə qədər işgəncələr vermişlər orada, nə qədər. O, nə olsun, şikayət elədik, düz indi o işi biz aparırıq Avropa məhkəməsinə. Ekspertizada da rəy verdi, heç nə yoxdur, hə, orada nəsə bir göyərti var, orada bir nəsə var. Bu da 4-5 gün bundan əvvəlki tarixə təsadüf edə bilər. Güya ki, mən elə yaralı halda, ya zədəli halda gəlmişəm. Onlar nə var, həyatsız şeylər. Deyərlər, Tofiq Yağulu belə gəlmişdi, deyə bilərlər. Zaten din açıqlama verib də ki, Tofiq Yağulu dedikləri əsasızdır, polis bölməsində heç nə baş verir. Polis bölməsində baş verib də. İndi dindir da, nədir bu? Bunlarda nə qabiliyyət var, nə ləyaqət var, nə vicdan var. Polis bölməsindən bağlı sözün kəsən bir şey deyim. Biz həb polis bölməsinə gedəndə halbuki atanı məndən öncə həbs eləmişlər, məni sonra həbs eləmişlər. Amma biz 39-cu polis bölməsinə gedəndə ilk öncə mən getdim, məndən bir 4-5 dəqiqə sonra atanı gətirdilər. Ota normal vəziyyətdə idi və onu İndi bu illərin təcrübəsi var artıq. O, biz gələndə atanı başqa bir az uzaq otağa apardılar ki, bəs izahat alacaq. Mən indi fikirləşdim ki, indi yəni ki, Tofiq Yağulu ilə özəl danışarlar onun üçün belə. Amma şübhələnmişdim və mən getdim hər otağın yanına ki, bəs orada olum. Orada kapitan var idi. Adı yadımda deyil, təəssüf ki. O dedi ki, yox, narahat olmayın, biz izahatını alıb şeydir. İzahatını alırdıq, burada siz gedin o tərəfdə gözləyin. Sonra biz həmin bölmədə olanları bölmənin girişinin sol tərəfinə, hə, görüş girişinin sol tərəfində yerə apardılar və qoymadılar bu tərəfə gəlməyə. Həmin anda da mən biraz bu yana gəlmişdim, ortada otaqdan səs eşitdim. Belə də nəsə şaqqıltı düşür yerə, nəsə belə. Çünki gördüm, o əməkdaşlar da boylanır, baxır. Mən bildim ki, birinci başa düşmədim. Çünki atanı otaqda bilirəm hələ. O, bilirdim ki, o otaqdadır.
Mənə başa düşdüm ki, yəqin ki orada nəsə təmizləyirlər, eləyirlər, nəsə təmiz iş görürlər, onun səsi. Sonra ata deyəndə ki, məni həmin bölmədə döydülər, işgəncə verdilər. Yəni sonra mənə aydın oldu ki, demək həmin otaqdakı o işgəncə, sadəcə bizi oradan uzaqlaşdırdılar ki, biz səsi eşitməyək. Çünki istəmirdilər ki, nəsə olsun, mən eşidim, orada reaksiya verərəm falan. Ona görə bizi xeyli uzaqlaşdırdılar. Mən hətta bölmədən çıxanda belə elə bilirdim ki, ata polis bölməsindədir. Yəni onlar dedi ki, narahat olmayın, birazdan buraxacaq falan. Yəni sonra artıq hər şey özünüz bilirsiniz. Mehman bəy siz bəli. Tibbi komissiyadan keçəsizmi və ya həkimə gedəsizmi? İndi bir də təəccüb, bax, təsəvvür elə, mən indi kamera qarşısında özüm möhkəm tutmasam, bax, doğrudan beynim dağılır bu dəqiqə, çox deyəsək şey, gözümü görmədim. Çağırıq. Gəlib, deyək. Seymur çağırıq mı? Yox, bəli, bilim, qıçlarım, nə bilim, başım, o iş əlimi vura bilmirəm. Vurublar da, hara imkanları çatıb. Yox, düzü, biz siz necədir, mən durum deyim ki, orada qışqırırdım, istefa, nə bilim, belə, yox. Yox, mən düşünürdüm ki, məsələn, dedim, yəqin öldürəcək hədə, indi o 19 oktyabrdan sonra deyəcək hədə, ürəyi tutdu, nə bilim, belə şeylərdir, mən onu fikirləşdim. Sonra çölə aparanda fikirləşdim, yəqin burada öldürəcəklər. Amma sadəcə mənə deyirdər, bunları deyib, bundan imtina elə, mən deyirdim, yox, yox, yox. Çalışırdım suallara cavab verməyim, mən bilirəm ora, suala cavab verirsən, o da sözdən tapır, bir əlavə şey deyir, nə bilim, şey deyir, amma mən cavabsız buraxırdım çoxunu, amma deyərsəmi, dedim, yox deməyəcəm, deməyəcəm, bax belə. Aha.